Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə dair Azərbaycan Xarici İşlər Nazirinin erməni tərəfi və ya ATƏT Minsk qrupunun həmsədrləri ilə keçiriləcək görüşlər atılacaq addımlara dair şərhləri 3+2 formatında qəbul edilmiş birgə bəyanatlara tam uyğun olaraq edilir. Sözü gedən bəyanatlar isə açıq şəkildə iki ölkə əhalisinin sülhə hazırlanması zəruriyyətini dəstəkləyir. Ermənistan rəhbərliyi anlamalıdır ki, mövcud status-quo qəbul edilməzdir. Dayanıqlı deyildir və bu proses həmişə davam edə bilməz. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva deyib. Onun sözlərinə görə, Azərbaycan-Ermənistan Xarici İşlər Nazirliyini 3+2 formatına qəbul edilmiş bəyanatlara qoşulmağa və daha praqmatik olmağa, eləcə də ATƏT Minsk qrupunun həmsədrlərinin fəaliyyətinə etimad göstərməyə və dəstək nümayiş etdirməyə dəvət edir. Əgər Ermənistan tərəfi etimad quruculuğundan və danışıqlarda səmimiyyətin yaradılmasından bəhs edirsə, o zaman Azərbaycan tərəfində olduğu kimi onlar da qarşılıqlı etimadın yaradılmasına çalışmalı və buna uyğun şərhlər verməlidirlər. Eyni zamanda onlar regionda sülh, sabitlik və rifahın yaradılması istiqamətindəki səylərə qoşulmalıdırlar.